Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin dəstəyi yerli və Çin investisiyası əsasında Abşeronda kombi istehsalı zavodu fəaliyyətə başlayıb. Burada istehsal olunan kombilər kənardan gətirilən istilik sistemlərindən ən azı 40% ucuzdur və daha keyfiyyətlidir. 2 il zəmanəti və servis xidməti var. Zavodun yaradılmasına 2 milyon investisiya qoyulub ki, bunun da yarısı xarici sərmayədir. Kombi zavodunun fəaliyyətə başlaması ilə bağlı müxtəlif dövlət qurumları, yerli və xarici sahibkarların iştirakı ilə təşkil olunmuş tədbirdə zavodu yaradan şirkətə investisiya təşviqi sənədi təqdim olundu. Bu sənəd şirkətə güzəşlərdən istifadə imkanı verir. İnvestisiya təşviqi sənədi müvafiq imtiyazları əhatə edir. Bu əsasən mənfəət vergisindən 50%-ədək azaldılması deməkdir və əmlak və torpaq vergisindən azad olunmaqdır. Ona görə hesab edirik ki, investisiya təşviqi sənədi elektroqaz şirkətinə öz xidmətini göstərərək onlara növbəti mərhələlərdə investisiyanın həcmini artırmaq istiqamətində onlara köməkli göstərəcək. Hazırda zavodda 30 nəfər işlə təmin olunub. Gələcəkdə burada 200 ədəd yeni iş yerinin yaradılması nəzərdə tutulur. Zavodun illi istehsal gücü 120 min ədəd kombi təşkil edir. Zavodun fəaliyyətə başlaması ilə ilk öncə ölkəmizdə kombi olan daxili tələbat ödəniləcək. Daha sonra zavodun məhsulları Made in Azərbaycan brendi ilə MDV ölkələrinə ixrac ediləcək. Zavod rəhbərliyi bildirdi ki, qarşıdakı illərdə istehsal profilinin genişləndirilməsi, istilik, elektrik su qızdırıcıları və digər cihazların istehsalı planlaşdırılır. Aylıq istehsal təxminən hal-hazırda ilkin başlama da bu. 3000 ədəddir hal-hazırda, amma getdikcə bu aylıq istehsal 7000 və 10000 ədədə qədər qalxacaq. Azərbaycan idxal bazarının demək olar ki 90% həcmində bir istehsal gücümüz var. Qiymətlər idxal olunan məhsulların arasında hal-hazırda 40%-ə qədər ucuzdur. Hal-hazırda kənardan gətirilən ən ucuz divar tipli qazdan, yəni kombidən 40% daha ucuzdur və daha keyfiyyətlidir. 2 il zəmanəti var, özümüzün servis xidmətimiz var. Kombi zavodunun fəaliyyəti və istehsal prosesi ilə tanış olanlar sırasında zavoda sərmayə yatıran Çin investoru Louis Fujin də var idi. Azərbaycanın coğrafi mövqeyi, həmçinin Azərbaycan bazarı Çin üçün çox əlverişlidir. Kombi zavodundan savayı getdikcə digər sahələrə də investisiya yatırmağı düşünürük. Kombi zavodunun fəaliyyətə başlaması ölkəmizdə qeyri-neft sektorunun inkişafında, yeni iş yerlərinin yaradılmasında, istilik sistemlərinə olan daxili tələbatın yerli istehsal hesabına ödənilməsində əhəmiyyətli olacaq. Rüfət Nadirli, Rüfət Əliyev, İTV Xəbər.